Arena tam şəkildə dolub. Qarşılaşmaya Azərbaycan basketbolçuları start verdi. Tatiana Deniskina top oyuna daxil etdi. Dina Ulyanova. Komandamızın ilk xalını qazandı Dina. Dembele səbətə doğru həmlə. Dinadan yaxşı müdafiə izlədi. Tatiana Deniskina. Aleksandra Molenhauer uzaq məsafədən cəhd uğursuzdu. Lakin hücum ribandu Deniskina'da qaldı. Dina 2 xallıq cəhd 3-0. Komandamız oyuna çox sürətli start verdi. Dina Ulyanova həqiqətən də yığmamız adına çox dəyərli basketbolçudur. Məhz ekranlarda da Dina'nı görürsünüz. Mali komandasının üzvü zədələndi. Tibbi personal dərhal müdaxilə edir. Mali komandası hücumdadır. 12 nömrəli basketbolçunun cəhdi uğursuz oldu. Aleksandra Molenhauer, Dina Ulyanova pərdələməyə çağırır. Molenhauer'i burada Mali komandasının oyuncusu bir qədər sərt çıxış etdi və burada hücum vaxtı yekunlaşır. 12 saniyəli hücum vaxtı sona yetdi. Diqqət etmək lazımdır. Vaxta Tiffany Hayes, komandamızın ulduz basketbolçusu, Amerika Birləşmiş Ştatlarından olan Tiffany Hayes reboundu ələ keçirir. Tatiana Deniskina 2 xallıq cəhd. Tatiana Deniskina 5-0 Azərbaycan millisi hesabda irəlidədir. Tiffany Hayes müdafiədə diqqətli olmaq lazımdır. Yaxşı müdafiə izlədi Tiffany'dən, lakin hakimlərin fikrincə burada qayda pozulub. Tatiana'dan 2 xallıq cəhd uğurlu alınmışdı. Tiffany Hayes qaydanı pozmuşdu. Atış zamanı foul qeydə alındı. İndi sərbəst atış xəttindədir Mali komandasının oyuncuları. Tiffany Hayes reboundu ələ keçirdi. Tatiana önü boşdu. 2 xallıq cəhd Deniskina'dan uğursuz oldu. Və Mali komandası topu meydançadan kənara atdı. Hücum şansı Azərbaycan basketbolçularına keçir. Tiffany Hayes topu Molenhauer ötürür. Dina Ulyanova'dan pərdələmə. Dina topu qəbul etdi. Postap oyununa gedir burada Dina. Mali komandasının üzvündən blok izlədik. Tiffany diqqətli olmaq lazımdır müdafiədə. Cəhd uğursuz oldu. Aleksandra Molenhauer 2 xallıq cəhd uğurludur. Molenhauer fərqləndi. Dembele'nin atışı uğursuz oldu. Top Tiffany'də qalır. Dina 2 xallıq cəhd uğursuz alınır. Burada isə Aleksandra Molenhauer 19 nömrəli oyunçu Binto Alima Dembele'yə qarşı qaydanı pozdu. Mali komandası hücumdadır. Molenhauer var. Müdafiədə Tiffany Hayes. Mali komandasının oyuncusu topu səbətdən keçirə bilmir və hücum şansı yığmamıza keçdi. Aleksandra Molenhauer, Tiffany Hayes içəri doğru həmlə etməyə çalışırdı. Lakin Dembele qaydanı pozur Tiffany Hayes'ə qarşı. Tiffany'nin cəld ayaqları qarşısında aciz qalır. Bu basketbolçu heç müqavimət göstərə bilmədi və məncə bu şəkildə qaydanı pozdu. Aleksandra Molenhauer içəri doğru həmlə, cəhd uğursuzdu. Hücum Mali komandasına keçdi. Uzaq məsafədən cəhd uğursuz alınır. Top Tiffany Hayes-dədir. Aleksandra Molenhauer pərdə Dina Ulyanova'dan kilo oyun uğursuz oldu. Hücum rəqib komandaya keçdi. Mali komandasından 2 xallıq cəhd. Hələ də Mali komandası xal qazana bilmir. Bu bizə sərf edir. Tiffany Hayes uzaq məsafədən atış. Bu da uğursuzdur. Dina Ulyanova hücum ribandını götürərək topu səbətdən keçirdi və dərhal Mali komandası cavab verir. Bir qədər diqqətli olmaq lazımdır. Rahatlaşmaq olmaz. Aleksandra Molenhauer 2 xallıq cəhd uğurludur. 12 Azərbaycan millisi hesabda irəlidədir.
O kadar da güclü komanda değil. Mali komandası galip gelmek olar. Çempiyon olmak olar. Konya'da 11-2. Komandamızın üstünlüğü var. Mali komandasının atışı uğursuz oldu. Tiffany Hayes. Ötürme Dina Ulyanova rəqibindən sıyrıldı. Burada Tiffany Hayes ötürməni qəbul etmək istəyirdi. Lakin Dina Ulyanova topu Aleksandra Molenhauer ötürmüşdü. İki dəfə yığmamız, bir dəfə isə rəqib qaydanı pozub. Komandamız time-out götürür. Komandan ən təcrübəli üzvü Tatiana Deniskina komanda yoldaşlarına məsləhətlərini, tapşırıqlarını verir. Qətiyyən rahatlaşmaq olmaz. Futbol təbirincə desək, qızıl, bir zamanlar futbolda qızıl gol var idi və bu qızıl gol 21-ci xal vaxt bitmədən bizə nəsib ola bilər. Komandamız hesabda irəlidədir indi. Tabloda düzəliş olunur 9-2. Bir qədər əvvəl 11-2 hesabı tabloda var idi, lakin hesab düzəldilir. Tiffany Hayes, Mali komandasının atışı uğursuz olmuşdu. Aleksandra Molenhauer rəqibin üzərinə şığıyır. Burada top itirdi. Bir qədər tələskənlik öz sözünü dedi. İndi Mali komandası topu hələ keçirib hücuma keçmək istəyirdi. Burada Tiffany Hayes qaydanı pozur. Daha doğrusu Mali komandasının oyuncuları qaydanı pozmuşdu. Tiffany Hayes rəqibindən sıyrıldı. Tiffany Löfənin köməklə topu səbətdən keçirir. Olduqca güclü basketbolçudur. 2017-ci ildə All-Star da olub bu basketbolçu. Amerika Birləşmiş Ştatlarında Women NBA-də Yukon Universitetinin yetirməsidir. Dina Ulyanova kobud səhvə yol verir. Blok qoya bilmədi rəqibinə və bu foul olaraq qiymətləndirilir indi. Mali komandasının oyuncusu Dembele sərbəst atış xəttindədir. Cəhdi uğursuz oldu. Tiffany Hayes yenə də rebound ələ keçirir. Dina Ulyanova önü boşdur. İki xallıq cəhd airball qeyd alındı. Və Mali komandası hesab arasındakı fərqi bir qədər azaldır. Tiffany Hayes İçəri doğru həmlə. Tiffany çox gözəl layapla hücumu tamamlayır. Özü də tərs layap yerinə yetirdi. 15 nömrəli oyunçumuz Tiffany Hayes. Deniskina gözəl ötürmə. Dina Ulyanova topu səbətdən keçirə bilmir. Onun fikrincə qayda pozuntusu var idi. Lakin hakimlər belə düşünmür. Burada isə 11 nömrəli oyunçu fiziki üstünlüyündən istifadə etdi. Dina Ulyanova daha 2 xal, 13-15, millimiz hesabda irəlidədir. Tiffany Hayes reboundu ələ keçirir, önü boşdur, cəhdi yerinə yetirmək olar. 2 xallıq cəhd Tiffany Hayes. 15-5. Women NBA-də çıxış etmək həqiqətən də çox böyük bir işdir, bəli. Ustalıq səviyyəsi öz sözünü deyir. Tiffany Hayes. Yeah. 32 yaşlı xanım basketbolçu. İkinci round 14-cü sıradan Atlanta Dream komandasından draft olunub. Yeah. 2018-ci ildə isə Women NBA-in ən dəyərli 5 oyuncusu arasına düşüb, yəni söhbət ilk 5-likdən gedir. Burada topsuz bölgədə
Mali komandasının xanım basketbolçusu qaydanı pozur və hücumumuz davam edəcək. Hücum vaxtı yenidən 12 saniyəyə yüksəldilir. Oyunun bitməsinə 4 dəqiqə 50 saniyə vaxt qalır. Bir qədər əvvəl qeyd etdiyim kimi qızıl xalı komandamız qazana biləcəyimi, yəni 21-ci xalını qazanaraq oyunu erkən başa vura bilər Azərbaycan komandası. 6 xal ayırır bizi 21 xaldan, qələbədən belə desək, çempionluqdan. Müdafiədə diqqətli olaq, Mali komandasının cəhdi uğursuz oldu. Tatiana Deniskina, Aleksandra Molenhauer, Dina Ulyanova boş nöqtəyə çıxmaq lazımdır. Deniskina boş nöqtədədir. Çox uğursuz bir cəhd, vaxt bitirdi. Bu onu yaxşı başa düşürdü və topu necə gəldi əlindən çıxardı Deniskina və hücum şansı artıq rəqib komandada olacaq. Komandalar time-out-dadır. Bəli, Azərbaycan komandasını arenada Qaratay İdman meydançasında kifayət qədər azarkeş dəstəkləyir. Bəli, Zahur Paşayev də ekranlarınızda gördünüz. Bir qədər sonra iki komandamız mübarizəyə başlayacaq. Öncə isə komandamıza bu görüşdə qələbə arzuluyuruq. Çempionluğa onlar yaxındılar. Aleksandra Molenhauer geri dönərək atış uğursuz olur. Müdafiədə diqqət yetirək Mali komandasının 12 növrəli oyuncusuna. Vaxt bitdi, beləcə hücum vaxtı yekunlaşır. Tiffany Hayes topladı. 15-6. Aleksandra Molenhauer rəqib üzərindən atış, top səbətdədir. Molenhauer, Amerikalı basketbolçu, millimizin üzvü fərqlənir. O da kifayət qədər səviyyəli basketbolçulardan sayılır Avropada. Meksika dalgasını izləyirsiniz, maraqlı görüntülər. Mahnı saxlamaq lazımdır, artıq oyun başlayır. Tiffany Hayes, Aleksandra Molenhauer topu qəbul edə bilmədi. 17-6. Tiffany və Aleksandra da artıq başa düşür ki, onlar çempionluğun bir addımlığındadırlar. Çox rahat mübarizə aparırlar meydançada. Xüsusilə də Tiffany Hayes olduqca rahatdır meydançada. Hakimə öz etirazlarını bildirir. Oyunun yekunlaşmasına 3 dəqiqə 17 saniyə vaxt qalır. Mali komandası hücumdadır. Top Molenhauer'dədir. Aldadıcı hərəkətlər. Molenhauer ötürməsi Tiffany Hayes'ə. Tiffany Hayes tək ayaq üzərindən atış uğursuzdur. Bir qədər daha yaxşı yerinə yetirmək olardı bu hücumu. Tiffany Hayes, Tatiana Deniskina önü boşdur. 2 xallıqca top səbətdədir. 19-6. Yığmamızı çempionluqdan cəmi 2 xal ayırır. Tiffany Hayes, Deniskina, Aleksandra Molenhauer çəyə daxil olur. Burada çox sərt oynadı Mali komandasının 14 nömrəli oyuncusu.
Boş dəhlizi yaxşı görmüşdü Aleksandra. İndi sərbəst atış xəttində olacaq. 3 dəfə Mali, 4 dəfə isə Azərbaycan basketbolçuları qaydanı pozub. Aleksandra Natşı uğursuz olur. Tiffany Hayes. Mollenhauer, 2 xallıqca, top səbətdədir. Və budur, Azərbaycan basketbolçuları, xanım basketbolçularımız 5-ci İslam həmrəyli oyunlarında basketbolun 3x3 idman növü üzrə İslamiyadanın qalibi oldu. Onlar çempiondurlar. Bütün Azərbaycan basketbol sevərlərini təbrik edirik. Tiffany Hayes, Dina Ulyanova, Aleksandra Mollenhauer və Deniskina Tatiana qələbə şəkilləri çəkdirirlər. Milli komandamızı təbrik edirik. 2017-2022-ci il ardıcıl 2 dəfə İslam Həmrəli oynanında milli komandamız çempion olur. Bu münasibətlə bir daha təkrar edirəm, bütün Azərbaycan basketbol sevərlərini təbrik edirik.